Dostlar, belə bir gözəl Land Rover Defender 110S. Maşın 175 min dirhəm start qiyməti, 2 motordur. Gördüyünüz kimi maşın ön hissəsində heç bir zədəsi yoxdur. Yəni maşın plyonkalanıb. Gördüyünüz kimi 21 min yürüyüşü var maşının, 2 motordur. Gördüyünüz kimi maşının sağ hissəsində heç bir zədəsi yoxdur. Maşının arxa hissəsində gördüyünüz kimi heç bir zədəsi yoxdur. Maşının sol hissəsində də gördüyünüz kimi heç bir zədəsi yoxdur. Maşında qapıdan sarı saxlama, kör nöqtəli sensor, 360 dərəcə kamera, belə bir dəri salon, oturacaqların elektron idarə olunması. Gördüyünüz kimi belə bir salonu var maşının. LED monitor, pribor, lük. Kimə maraqlıdırsa dostlar, bizlə əlaqə saxlasın. Meridian səs sistemi, oturacaqların yaddaş paketi. Kim maraqlıdırsa dostlar, bizlə əlaqə saxlasın. Maşın çox gözəl qiymətə bu gün auksiondan əldə etmək olar. Həqiqətən də çox gözəl maşındır.